Salam, hər vaxtınız xeyirli olsun. Əziz və dəyərli YouTube izləyicilərimiz, bugün sizə Masazır qəsəbəsində hündür bir ərazidə marşrutla təxminən 100-150 metr məsafədə 3 otaqlı ev təqdim eləyəcəyik. Evimizin qiymətini qabaqcadan qeyd eləyirik. Çünki belə hündür bir ərazidə 3 otaqlı belə bir ev yoxdur. Evimiz 68 min manatla satışa çıxıb, 75 min manatla da evlərimiz var. Yəni bu qiymətlərdə hamısında endirim olacaq. Hər bir qiymətə evimiz var. Bu hal-hazırda evimizin dəhlizindəyik. Gördüyünüz kimi belə bir geniş, qəşəng dəhlizi var. Bu qonaq otağıdır. Pəncərəsi də öz həyətinə baxır. Pəncərəsi də belə bir şəbəkə pəncərədir. İndi sizə iki dənə yataq otağını da təqdim eləyək. Sonra mətbəxi sanitar qoşağını da təqdim eləyəcək. Gördüyünüz kimi bu geniş bir belə bir yataq otağıdır. Bir dənə də belə bir otağımız var. Evimiz 3 otaqdan ibarətdir. Bu mətbəx hissəsidir. Bu da ki evimizin sanitar qoşağıdır. Bütün aksesuarları da qoyulub. Yaşayış üçün tam hazırdır. Evimiz qeyd elədiyimiz kimi hündür bir ərazidə yerləşir. Məktəbə, marşruta yaxın olan bir ərazidir. Bu evimiz 68 min manatla satışa çıxıb. Real müştərimiz üçün endirim də olacaq. Videomuzu bəyəndinizsə kanalımıza abunə olmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk.